Xamneyə ölüm və diktatora ölüm və ey qeyrətli İranlı bizə qoşul dəstək ver şüarları səsləndirən etirazçılar rejimin ölkə vətəndaşlarına qarşı repressiyalarına son qoyulmasını tələb ediblər. İsfahanda eyləmçilər onların sivil etirazına müdaxilə edən bir polis motoruna, Sənəndəcdə isə Bəsic təşkilatının qərargahına od vurublar. Molla rejiminə qarşı Pərakəndə xalq etirazları Bəhmənin 12-sində Kirmanşah, İsfahan, Zərinşəhr, Şahrud, Əhvaz, Sənəndəc, Həmədan, Toyserkan, Məşəd, Dorud, Ərak, Yəzd, Rəşd və Tehranda davam edib. İslam Cümhuriyyətinin qurucusu Axund Ruhullah Xomeyninin ölkəyə gəlişinin 39-cu il dönümünə təsadüf edən etirazlarda Əli Xamneyə ölüm şüarları səsləndirilib, onun hakimiyyətdən getməsi tələb edilib. Tehranda isə axşam saatlarında etirazçılar Axund Ruhullah Xomeyninin şəhərin müxtəlif küçələrində asılmış poster və bannerlərini cırıblar. Rəşddə etirazçılara qarşı göz yaşardıcı qazdan istifadə ediblər. İsfahan əyalətinin Zərinşəhr şəhərində isə etirazçılar 3 əcnəbi muzlusuna, Xomeyniyə, Xamneyiyə, Xatəmiyə ölüm şüarı səsləndirərək rejimin ölkə vətəndaşlarına qarşı zorakılığına etiraz bildiriblər. Bildirilir ki, Bəhmənin 12-sində İranın müxtəlif şəhərlərində keçirilən eyləmlərdə onlarla etirazçı polis və əmniyyət qüvvələri tərəfindən tutularaq naməlum istiqamət aparılıb.